Salam, hər vaxtınız xeyir. Bugünkü dərsimiz dörbucaqlının daxili və xarici bucaqlarıdır. Deməli, tapşırıq 10-da qalmışdıq. A və D bucaqlarının təm bölənləri E nöqtəsində kəsişir. Deməli, bu bucaq bu bucağa bərabərdir. Bu bucaq da bu bucağa bərabərdir. Təm bölən deyəndə yəni bunlar A bucağı, B bucağı 120 dərəcə. C bucağı 88 dərəcədir olasətir. Bucaq A və D-ni tapın, yəni bura. İndi bunun üçün biz, deməli, bilirik ki, 4 dənə bucağın cəmi 360 dərəcədir. A və D bucaqlarını tapmaq üçün, cəmini tapmaq üçün 360-dan 120 ilə 88-in cəmini çıxmalıyım. Yəni bucaq A + bucaq A + bucaq B + bucaq C + bucaq D də bərabərdir 360 dərəcə. Deməli B-nin yerinə yazıram 120 dərəcə. C-nin də yerinə yazıram 88 dərəcə. Və bucaq D-nə də bucaq A-nə olduğu kimi yazıram. bərabərdir 360 dərəcə. Onda buradan alıram ki A və bucaq A + bucaq D, yəni A və D-nin cəmi 360-dan bu 208 eləyir 208-i çıxacam eləyir 152 dərəcə indi bu bizə bütöv bucağın bütöv bucaqla bütöv bucağın cəmini verir indi bunları 2-yə bölərək bu üçbucağın içindəki bucaqları tapıram yəni bucaq A + bucaq D / 2 çünki bizə yarısı lazımdır bərabərdir 152 / 2 152-ni də 2-yə böləndə eləyir 76 dərəcə indi baxıram üçbucaq A, D-yə. Şbucağın deməli bu buçaqların cəmi 76 dərəcədir. Hansının neçə dərəcə olmasından asılı olmayaraq bizə cəmi lazımdır 176. Onda burada bucaq Y-ni tapmaq üçün şbucağın bucaqlarının cəmi 180 dərəcə olduğuna görə 180-dan 76 dərəcəni çıxanda qalır 104 dərəcə. Deməli axtarılan bucaq 104 dərəcədir. Növbəti məsələ. Yenə ABCD dörd bucaqlısı verilir. A və D bucaqlarının təm bölənləri E nöqtəsində kəsişir. Yəni bu bucaqlar bir-birinə bərabərdir. A7 99'dur. Bu dəfə burada 99-u verib bizə. B bucağı da C-dən 12 dərəcə böyükdür. Onda C-ni götürürəm. X B-ni götürürəm. X + 12. B və C bucaqlarını tapın, tapaq. Deməli yenə də bu üçbucaqda bir bucağı 90 dərəcə 99 dərəcədirsə, A ilə D-nin yarısını tapa bilərəm. Yəni bucaq A + bucaq D-nin təmbrəndərləri olduğuna görə yarısını tapmaq üçün 180-dan 99-u çıxıram. 180-dan da 99 çıxanda qalır 81 dərəcə. Bunların yarılarının cəmi 81 dərəcə olduğuna görə bucaq A + bucaq D = 81-in 2 qatını. Bu da deyir 162 dərəcə. İndi bilirəm ki, 4'ünün də cəmi bir yerdə 360 dərəcədir. Onda A ile D'nin yerine yazıram 162, üstü B'nin yerine yazıram X üstü 12, C'nin de yerine yazıram X beraberdir. Hamısı bir yerde. 360 dərəcəyə. 162 ile 12'yi toplayan delir 174 üstü iki 2X beraberdir 360 derece. Buradan hamısını 2'ye bölsəm 174'ün yarısı olursa isim 7 üst dəcəl x bərabərdir 360 da yarısı 180. Buradan da tapıram x bərabərdir 180-dan da 87-ni çıxıram. Qalır 93 dərəcə. İndi yazıram bucaq C x götürmüşdüm. Ona görə də bu olur 93 dərəcə. Bucaq B də bərabərdir 93-ün üstünə 12 Bu deliyir. 105 derece. Bu da 11. tapşırığımız. 2-ci tapşırıqda, deməli, şəkil əsasən deyir x-i tapın. Yenə də şəkliə baxıram. Deməli, burda a-nı verib bizə 90 dərəcə, b bucağını verib 94 dərəcə. Deyir x-i tapın. İndi yenə də eyni qaydanı, bayaqçı tapşırıqdakı qaydaları bura tətbiq eləyirəm. Deməli, yenə burda da 4 dənə bucağın cəmi 360 dərəcədir. 2 dənəsi verilib. Deməli, bucaq C + bucaq D-ni tapmaq üçün 360 dərəcədən bucaq A ilə bucaq B-nin cəmini çıxmalıyəm. Bərabərdir 360 - 90-nı da 94-ü toplayanda 184. Bu da 176 dərəcə. İndi ikisi bir yerdə 176-dədirsə, bu üçbucaqın içində həmin bucaqların yarıları var. Ona görə də bucaq C üstəgəl bucaq D bölünsün 2-ni tapıram. Bu dəyər 176 bölünsün 2. 176-nı 2-yə böləndə olar 88. İndi üçbucaq C E D-də. Bucaq E də bərabərdir. Bu ikisinin cəmini tapmışam 88 onda C-ni e tapdıq biz. Bucaq E bərabərdir 180-dən də 88-i çıxıram, qalır 92 dərəcə. Deməli axtarılan bucağımız 92 dərəcədir. 2-ci məsələdə də yenə 2 dənə bucaq verir. Yenə bizdən burdan y bucağını soruşur. Y bucağı da bu təm bölənlərin kəsişmə nöqtəsidir. İndi yenə də burda nə edirəm? Deməli bucaq B + C bucağını tapmaq üçün 360 dərəcədən bu A ilə D-nin cəmini çıxıram. 78 + 74-ü çıxmaq lazımdır. Bərabərdir bu da. 360 dərəcə çıxılsın. Bu da elə 140 + 12 352 dərəcə. Burda da qalır 206. Deməli B ilə C-nin cəmi 206-dır. İndi üçbucağın içində həmin bucaqların yarısı lazımdır. Ona da bucaq ona görə də bucaq B ilə bucaq C-nin yarısını tapırıq. Bərabərdir 206 bölünsün 2. Bu da elə 103 dərəcə. Onda yenə bu bayaqçı qaydığı ilə üçbucaq a p e, c p c y də. Bucaq y-ni tapmaq üçün 180-dan b ilə c-nin cəmini çıxmaq lazımdır. Yəni 103-ü çıxılsın 103. Bu da bərabərdir 77 dərəcə. Yenidə eyni mənalı məsələdir. Bunlar yenə təm böləndir. Təm böləndirsə burda deməli üçbucaqdan A-nın D-nin yarısını tapa bilərəm. Bucaq A-nın bucaq D-nin cəminin yarısı bərabərdir 180 - 84-ə. Bu da qalır 96 dərəcə. Əgər yarılarının cəmi 96 dərəcədirsə, onda A-nın D-nin özlərinin cəmi də 96-nın 2 qatıdır. Bu da eləyir 192 dərəcə. İndi bucaq B ilə C-ni də bizə verib. Deməli A ilə D-ni tapdım. 192 192 + bucaq B, yəni X + bucaq C, yəni 88. Bu 4 dənə bucağın cəmi olmalıdır 360 dərəcə. Deməli burdan da X-i tapmaq üçün 360 dərəcədən bunların cəmini çıxıram. Bu da eləyir 1 + 17 18 1 yadda 2. 280 360-dan da 280-ı çıxanda qalır 80 dərəcəli. Bucaq x-i 80 tapdım. Elə bizdən də x-i soruşur. Və salam bu da bu məsələnin həlli. 13-cü məsələ, biraz maraqlı məsələdir. Deməli deyir ki, bucaq A bucaq B-dən 48 dərəcə çiçikdir. İndi mən bucaq burada yazıram belə. Bucaq B = məsəl üçün alfa. Bucaq B-ni alfa götürürəm. Onda buradan bucaq A-nı tapa bilərəm. Bucaq A da bərabərdir alfadan 48 çıxmalıyam. Deməli bucaq A da olur alfa - 48 dərəcə. Sonra bir də bizə 3-cü şərt verir. Bucaq A = bucaq C - 6. Burdan bucaq C-ni tapanda bucaq A-nın üstünə 6 gəlməliyəm. Bucaq A-nı da alfa - 48 götürmüşdüm. Bunun üstünə 6 gələndə olur alfa - 40 2. α - 42-ni də yazsam bucaq C-yə. Və bir də nə bizə bucaq D-imiz qalır. Bucaq D-ni tapmaq üçün indi burda nə edirəm? Deməli bucaq D-ni tapanda baxın bu axırıncı şərtdir. Bucaq D də bərabərdir 4 dənə bucaq A-dan 30 çıxmalıyım. O da bərabərdir Deməli, bucaq a-nı götürmüşdüm. x - 48. Ona görə də bu olur 4 vursun. x - 48 - 30. O da bərabərdir. Burdan hesablasam 4x 4 də 48-sə vuran da eləyir. 192 - 30, o da bərabərdir. 4x - bu ikisi də mənfi də toplayıram 222. Deməli, bunu da yazdım. 4x - 222. İndi artıq burada bucaqların hamısını işarə elədim. Alfa, alfa ilə götürmüşdüm. Amsalı atıb. İndi onların hamısının cəmi 360 dərəcə olmalıdır. Deməli A-dan başlayaq yazmağa. Alfa - 48 + B oldu alfa + 4alfa - 222 üstə gəl alfa - 42 o da bərabərdir 360 dərəcə. Davurda bucaq D-ni tapmaq üçün əvvəlcə burdan alfa-nı tapmaq lazımdır. Alfa-nı tapanda, deməli mən bunu bir tərəfə, məçuluları bir tərəfə, tərəfə keçirərək alfa bərabərdir 96 dərəcə tapıram bu tənliyin həllində. İndi bucaq D-ni söyləşir bizdən. Bucaq D də bərabərdir 4 vurulsun 96 - 222. O da bərabərdir 162 dərəcə. Deməli bucaqda nə oldu? 162 dərəcə. Bu oldu məsələ 13-ün həlli. Tapşırıq 14-də Yenə dördbucaqlı verilib. Dördbucaqlının xarici bucaqlarını verib 2 dənə və deyir x-i tapın. Deməli biz burada A-nı tapmaq üçün bilirik ki, daxili bucaqla xarici bucağın cəmi 180 dərəcədir. 180 dərəcədən 78 dərəcəni çıxmalıyım. 180-dan da 78 çıxanda qalır 102 dərəcə. Deməli A-nı tapdım. İndi D bucağını tapıram. D bucağı da yenə könsü verilib, özünü tapmalıyıq. 380-dan 92 dərəcəni çıxanda qalır 88 dərəcədə bu bir bucaq. İndi yenə də burdan təm bölənlər olduğu verilir bizə. Bura təm böləndir, bir-birinə bərabərdir, yəni. İndi 4 dənəsinin cəmi 360 360 dərəcə olduğuna görə bucaq B-nin, bucaq C-nin dərəcə ölçüsünü tapmaqdan ötürü 360 dərəcədən bu a-nın d-nin cəmini çıxmalıyəm, yəni 102 + 88-i çıxmalıyəm. Bu da eləyir 360 dərəcə - çıxılsın, bu da eləyir 200. 100 200 yox, 190. Bərabərdir. Bu da elədi 100 70 dərəcə. İçib yerdə elədir 170 dərəcə. 170 dərəcə oğl olsundu bizə yarısı lazımdır ki, üçbucağın içindən bucaq B üstəgəl bucaq C-nin yarısı lazımdır ki, bu üçbucağın içindən Y bucağını tapaq. Deməli bu dolur 170 bölünsün 2. 170-i 2-yə böləndə olur 85 dərəcə. Onda bucaq Y də bərabərdir 180-dan da 85 dərəcəni çıxıram, çünki üçbucağın bucaqları onca mə 180 dərəcədir. Oradan da alıram 95 dərəcə. Deməli E bucağı oldu 95 dərəcə. İkincisində, 14-ün ikincisində. Yenə yəni A bucağının qorsun ver 87, deməli A bucağının özünü tapanda 180 dərəcədən 87 dərəcəni çıxmaq lazımdır. Qalır 93 dərəcə. Bucaq B-ni tapanda yenə yəni 180 dərəcədən 69 dərəcəni çıxmalıyıyam. Yəni, Budur 111 dərəcə. İndi dördüncünün cəmi 360 dərəcə olduğuna görə bucaq C + bucaq D-ni tapmaq üçün 360 dərəcədən 93-nü 111-ci əmrini çıxmalıyıq. Bərabərdir bu da. 360 dərəcədən o da eləyir 204. 204 çıxanda qalır 156. İçinin cəmi 156-dır. İndi bu üçbucaqda bu həmən bucaqların yarıları lazımdır bizə. Ona görə də bucaq C üstəgəl bucaq D-ni bölürəm 2-yə. Təmbölənin olduğuna görə 156-nı bölməliyəm 2-yə. Budur elədi 78 dərəcə. Onda üçbucağın bucaqlarının cəminin 180 dərəcə olduğundan çıxır ki, E bucağını tapmaq üçün 180 dərəcədən də 78 dərəcəni çıxmalıyəm. 380-dan 78 çıxanda qalır 102 dərəcə. Deməli bu da oldu axtarılan x bucağı. Tapşırıq 15 bulardan biraz fərqlidir. Deyir ki, dörd bucaqlının diaqonalı onu 2 dənə bucağa, e, 2 dənə üç bucağa ayırır. Dörd bucaqlının diaqonalı onu 2 dənə bucağa üç bucağa ayırır. Birinci üçbucaq, üçüncü üçbucaq. Bu üçbucaqlardan birinin perimetri 27, digərinin perimetri 29-dur. 4bucaqlının perimetri 34'dür, yəni bütün dördbucaqlının perimetri 34'dür. Həmin diaqonalın uzunluğunu tapın. Deməli mən burada dördbucaqlının tərəflərini götürmüşəm, qurban belə qoyum. AB-dir. Deməli birinci üçbucaqda, birinci üçbucaqda perimetrini tapanda A + B + D-ni toplamalıyam. İkinci üçbucaqda perimetri tapmaq üçün C + K + D-ni toplamalıyam. İndi birinci üçbucağın perimetrini verib 27, digərini 29. Deməli bu üstə yazdığım 27-yə bərabər olmalıdır. Altda yazdığım perimetr də 29-a bərabər olmalıdır. İndi bu 2 dənə üçbucağın kiçiklərinin perimetridir. Böyüyün də perimetri 34-dür. İndi burada Deməli, çalışmalı işləmək üçün nəni mə lazımdır? Bunları tərəf-tərəfi hamısını, top sağ tərəfləri bir topluyuram, sol tərəfləri bir. Deməli, bu tərəfi toplasam, alıram belə A + B + D + C + K + D, o da bərabərdir. Bu bir tərəflərində toplasam, belə 40 + 16 + 56. İndi mən A + B + C + K-nı bir qruplaşdırıram. D-nə də D-ni bir topluyuram, 2 də bərabərdir 56 olur. A + B + C + K belə bütöv dördbucaqlının perimetridir. Bütöv dördbucaqlının da perimetrini bizə verib 34. Deməli burdan da alıram ki bu 4-ün yerinə yazıram 34 + 2 d = 56-ya. Hamsını 2-yə bölürəm 17 + d = 56-nın da yarısı 28. d də bərabərdir 28 - 17 o da bərabərdir 11 ilə verir santimetrlə. 11 santimetr oldu bizim diaqonalımızın uzunluğu. Bu da oldu axırıncı məsələ. Sağ olun. Gəlin dəstə, yenə tapşırıqlarda görüşərik inşallah.